Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Emektar artist Aygün Hümmetova'nın Beyler hazırda Almanya'nın Berlin şehrinde yaşayan keçmiş hayat yoldaşı Resul Vilayet hələ də sənətçinin ölümünə reaksiyasını bildirməyib. Modernas saytı sosial şəbəkə vasitəsilə Resul Vilayetə bəzi suallar ünvanlasa da ondan cavab ala bilməyib. Resul Vilayet Aygün Beylərin ölüm xəbərini necə qarşılayıb? Bakıda yaşayan 14 yaşlı qızı Canan'ın gələcəyi barədə nələrsə düşünürmü və əsl kimi suallarımızı cavabsız qoyub? Qeyd edək ki, Aygün Beylər təxminən 15 il. Öncə Resul Vilayetlə qeyri-rəsmi nikahda olub. 2009-cu ildə onların Canan adlı qızı dünyaya gəlib. 14 yaşlı Canan hazırda Bakıda xalasının himayəsində yaşayır. Resul Vilayet ötən əsrin 90-cı illərinin sonlarında Azərbaycanı tərk edərək Almaniyaya köçüb. O, hazırda Berlində özünün yaratdığı Barini Musiz Produksiyon şirkətinə rəhbərlik edir. Berlindəki həyat yoldaşı ilə evlilikdən 3 övladının olduğu bildirilir. 2 oğlan, 1 qız.